Deməli, bugünkü dərsimiz yenə submitting ilə bağlıdır. Submitting də biz keçən dərsdə SEC klasla bağlı elədik. Tapşırıqlar da vermişdik elə. İndi müəyyən hissəmiz yetirib yerinə, müəyyən hissəmiz yerinə yetirməyib. Ona görə gələn dəfəyə saxlayırıq yoxlamağı bunları. Submitting nə deməkdir? Əvvəlcə ondan başlayalım. Onu keçən dərsdə demişdim yenə də. Mən görürəm ki, aydın olmayanlar var. Submitting, məsələn, network biz nəyə deyirik? Şəbəkə deməkdir, düzdür. Hansı şəbəkələr var, hansı klaslar var? A klas, B klas, C klas. D, Y istifadə eləməyəcəyik, ona görə onlar haqqında danışmırıq. Və bu, hər bir klasın özünə məxsus subnet maskası var, düzdürmü? Həm subnet maskalarla olan şəbəkələrə biz hansı şəbəkələr deyirdik? Classful şəbəkələr, düzdür. Klasa aid olduğuna görə classful şəbəkələr deyirik. Bir də classless şəbəkələr var. Yəni, classful sinifli şəbəkə. Yəni, A sinifinə, B sinifinə, C sinifinə aiddir. Bir də classless var ki, heç bir sinifə aid deyil. Məsələn, sən slash 24 deyirsənsə, bu C klasdır, düzdürmü? Əgər slash 25 deyirsənsə, bu heç bir klasa aid deyil. Yəni, bu, nə oldu bu? Subnetwork, alt şəbəkə. Deməli, network və subnetwork. Buna subnet də deyirik. Subnetwork uzun adıdır. Subnet qısaldılmış adıdır. Və hər bir şəbəkənin də nəyi var biz demişdik? Network və broadcast adresi var. Və onların arasında qalan IP adreslər hosta verilə bilən IP adreslərdir. Networklə broadcastdan başqa arada qalan bütün IP adresləri biz dedik, verə bilirik hostlara. Bir də biz IP adreslərlə bağlı nələr danışdıq keçən dəfə? Public və private IP adreslərdir. Public IP adresi ilə private IP adresin fərqi nə idi? Public ümumi deyəndə public dünyada şey unikaldır. Unikal olan IP adresləri. Hal lokal şəbəkədə olan IP. Ona görə hər yerdə sən həmin IP adresini görə bilərsən. Yəni evdə də, ofisdə də, hər yerdə görə bilərsən bunu. Deməli biz və public ilə private-lər aralıqları da mən demişdim yadda saxlayarsınız. Burada ümumi aralıqlardır. Public və private aralıqlar isə burada göstərilib. Bunları yəqin ki, baxmışsınız da, evdə ki, bu public aralıq, private aralıq hansılara aiddir. Və biz işləyəcəyik bu daha çox private IP adres aralıqlarından. Bu private IP adreslərə həm də deyirlər RFC 1918, burada görürsünüz. Bu RFC 1918 həm də private IP, ikisi də eyni mənanı bildirir. RFC 1918 onun beynəlxalq kodudur private IP adreslərin. Private IP-də, yəni belə deyək, lower dildə tutaq istəyirsən, private, daxili IP adreslər. Yəni testlərdə bu düşür, yazır ki, məsələn, RFC 1918 IP adresləri göstərin, kimi bir sual ola bilər. Ona görə belə yadda saxlamaq lazımdır bunu. Subnetlərin yaradılması. Subneti biz necə yaradırdıq? Host hissədən bitləri yandırmaqla, düzdür mü? Biz deyək ki, bitlərin iki dənə vəziyyəti var, on-off, yanılı və yaxud sönülü olmalı. Bir və yaxud sıfır olmalı. Bu yanılı olarsa həmin hissə network hissədir. Hansı tərəf sönülüdürsə həmin hissə host hissədir. Və ancaq soldan sağa yandıra bilərik biz şeyləri, bitləri soldan sağa doğru yandırır. Yəni sən solda bir dənə boşluq qoyub sıfır, sağda bir yaza bilməzsən subnetə. Subneti ancaq soldan sağa doğru doldurmaq lazımdır. Sonra mən demək istədiyim bir şey də var. IP subnet 0, bunu demişdim keçən dərs. Maskalar, nələr var başqa burada? Burada elə bir şeylər yoxdur. Keçək mən Word-də başlayayım müəyyən şeyləri izah eləməyə. Deməli, biz kesin dəfə hansı klası subnet elədik? Əvvəlcə mən C klasdan başlayayım, sonra yenə digər klaslara gedirəm. C klasdan bir IP adres, 192.168. Hamı görür bunu? Siz böyüdək biraz da. Yaxşı da belə. Rəngə də istəyirsiniz. Baxa bəlkə yaşıl qoysam daha yaxşı gəlir. Belə yaxşı yoxsa qara? Qara. Qara olsun. Deməli,
S klasında biz private IP adres 192.168 ilə başlayan aralığı idi. 192.168.00 IP adresini biz keçən dərsdə götürmüşdük. Onun üzərində işlədik. Düzdür, /24 ilə. Bu nə deməkdir? Bu S klasında olan maskadır. 255, 255, 255, 0. Burada neçə dənə IP adres var? Ümumi 254 dənə hosta verilə biləndir. 256 dənə ümumi IP adres var. 0-dan 255-ə qədər də. 00 nə idi? Bu network name-dir. Network və 192.168.0.255 nədir? Broadcast adres. Deməli, bu network name və broadcast adres. Bu bir dənə şəbəkədir, düzdürmü? Bir dənə broadcast domain-dir. Biz keçən dərsdə nələr elədik? Bu broadcast domain-i 2-yə ayırdıq, 4-ə ayırdıq və s. Və bu ayrılmaların da bir qəlibi var, yəni sizə deyim ki. Nə qəlib deyəndə nəyə nəzərdə tuturam? Bu ya 128-li hissələri ayıra bilərsən, ya 64-lü, ya 32-li, sən yəni 40-lıq hissələri ayıra bilməzsən bunu. Yəni ancaq o subnet sənə nəyə icazə verirsə, o hissələri ayıra bilərsən. Yəni 2-nin qatlarınla 1, 2, 4, 8, 16, 32, 64 və ilaxırda. Yəni bu qaydada bölüşdürə bilərsən. Məsələn, 128-li neçə hissəyə bölmək olar bu şəbəkəni? 2 hissəyə. Elə olan halda network name, daha doğrusu hosta verilə bilən IP adres sayı nəsədən olur? 128-dən 2-sini çıxırsan, 126 hosta verilə bilən IP adres. Məsələn, bu subneti mən demişdim, birlər şəklində gözünüzün qabağını gətirirsiniz. 255 və 0. Bu subnetə görə ancaq bu hissə dəyişə bilir, düzdürmü? Biz subnet hissəsindən bitləri yandırdıqca sağa doğru azalır. Yəni 2-nin qatlarından yenə azalmağa başlayır. Burada məsələn biri yandırdıqsa bu neçəlik şəbəkə olur? 128-lik. Məsələn 2 dənə bir yandırsaq olur 64-lük. 3 dənə bir yandırsaq 32, 16, 8, 4, 2 və ən sonda isə 1. Bu belə bir şəbəkəni biz necə eləyirik? Yəni bu subnet maskaya əsasən indi bizə aydındır da nəyə görə sırf 64-lük, 32-lik və yaxud 16-lıq aralıq götürməliyik. Yəni biz ondan artıq əskik götürə bilməliyik. Məsələn bir C-class şəbəkədə nəsədən 32-lik şəbəkə var? Məsələn C-class, bu burada slash 24-də nəsədən 32-lik istəyə bilərik biz buna? 4 yoxsa 8 dənə? 8 dənə. Onu tapmaq üçün 256-nı rahatın 32-yə bölüb tapa bilərsiniz ki, 132-lik 4 dənə hissəyə bölə bilərik. Bu, C-class-ın bölünməsi. Yəni, bunda çox dərinə getmir. Məsələn, kiməsə aydın olmayan bir şey varsa burada desin, mən bunu izah edeyim. Bunu kəsin dərsdə çünki geniş izah eləmişəm. Məsələn, çətinliyiniz varsa bundan bağlı soruşun. Yoxsa mən B-class-a keçirəm yavaş yavaş. B-class şəbəkə. B-class şəbəkədə biz nə edəcəyik? Deməli, B-class şəbəkənin aralığı 172.16.00-dan başlayır da problem. Slash 16-dır, düzdür bu. Maskası 255.255.00. Broadcast isə 192.162 nə idi? 172.16. Neçə olacaq? Deyə bilərsiniz. 255.255. Bəli. Burada neçə dənə IP adres var sizcə? 255 yox, 256 vur 256. Çünki 0 da var axı. 0-dan 255-ə kimi 256 edir. Və burada var 256 vur 256. Bu qədər IP adres var. Bu qədər IP adresdə biz hər hansı kalkulyatorla bunu hesablayaq. 256 vur 256 65536. 65536 IP adres var. Bəs bunun neçəsi hosta verilə biləndir? 4-dən çıxır da. -2, niyə 4? 2 çıxırsan. Fərqi yoxdur. Hər bir networkun bir subneti, bir də ki broadcastı var. İstənilən klas olsun, fərqi yoxdur. Bir dənə bir dənə daxil. -2 bərabərdir. Yəni 65534 dənə hosta verilə bilən IP adres var burada. Və məsələn sual oluna bilər. 172 16 məsəl üçün 16 255 slash 16 ilə. Maskası da necə olur? Yenə burada 255 255 0 0. Bunu hosta vermək olar, yoxsa yox? Olmaz olur. Niyə? Çünki axı 255-dən. Kim, başqa kimin fikri var bundan bağlı? Vermək olar. Bax, bu nədir? 0-0.
Network name, düzdür. Evet. Bak. Yazırıq bura. Network name. Bu da broadcast adresdir. Broadcast. Bu şəbəkənin neçə dənə network ilə broadcast? Bir dənə network name var, bir dənə də broadcast adresi var. Bu buradakı 255 sayılmır. Hə, bak bu 173.255 yazmışam. Bu hara düşür? Bunun arasına düşür də. Deməli bunu verə bilərsən bura. Hətta sən 172.16.16.0-ı da verə bilərsən. Fərqi yoxdur. Sən ancaq 00-dan başlayaraq 255-255-ə qədər olan aralığı verə bilməsən bu maskaya görə. Altda 255-255 olduğuna görə. Aydındır. Testlərdə bu tipdə suallar olacaq. Sonra məsələn bu şəbəkəni biz iki hissəyə bölmək istəsək nə edəcəyik? Baxaq görək. 5, 6, 7, 8, 1, 2, 3, 4, 5, 6, 7, 8, bu 255, 1, 2, 3, 4, 5, 6, 7, 8, 1, 2, 3, 4, 5, 6, 7, 8, 255, 255, 0, 0, bu cürdür, düzdür. Biz C klasda şəbəkəni iki hissəyə bölmək üçün nə edirik? Buradan bir dənə bir götürürük, düzdür. Buradan eləyəcəyik, burada da buradan bir dənə bir götürəcəyik. Bu artıq olur B klasdan submitting. Baxaq görə, buradan bir götürəndə nə baş verir? Yazırıq bura. 172.16.00/17 olur, düzdür. Maskamız olur 255.255.128.0 və sonuncu IP adresi nəsə olur? 172.16 nəsə olur sizcə? 255.0 Yox, yox. 127. 127 nəsə? 127.255 172.16.127.255 Nəyə görə belə oldu? Baxaq. Bax, burada biz tutaqşımız /25 eləmişik. Maskamız olur 255.255.128, düzdür. Sonuncu IP adresi burada nə olacaq? 127. Burada nəsə 0-dan 127-yə kimi getdi, düzdür. Burada da baxın, 128-dir. Necə oldu bu? 0-dan getdi 127-yə kimi. Amma hansı klasda? B klasda. Bu tərəf isə yenə 0 və 255 kimi qalır yerində. Deməli, sizdən soruşsalar, tutaq ki, testdə düşə bilər. 172.16, məsəl üçün, 16.16/17 ilə. Bu, hansı şəbəkəyə düşür? Deyəcəksiniz, 172.16.00-dan 127.255-ə qədər olan aralığa. Və yaxud, məsəl üçün, 127, daha doğrusu 0. Bunu hosta vermək olar, yoxsa yox? Olmaz, artıq broadcast edirdə bu. Vermək olar, bəli. Çünki həmin aralığa, hosta düşür, bəli. Çünki 0-dan 127-255-ə qədər olan aralığa düşdü bu. Axırı 255 olsa, edirəcək, broadcast olsa, vermək olmaz. Hə, əgər 127-255 olsa, bəli, bu broadcast adresi, bunu vermək olmaz. Bir də ki, bunu 0-0 vermək olmaz. Qalan ortada qalan hamısını biz verə bilərik. Və sual olsa ki, burada neçə dənə hosta verilə bilən IP adres var? Artıq 126-nı vuracaq. 126-nı yox, 128-i vuracaq 256-ya. Düzdür? 128 vur 256. 32768 dənə IP adres var. 32768 minus 2 bərabərdir 32766 dənə hosta verilə bilən IP adresi var. Aydındır bu B klasına subnetin. Məsəl üçün, biz burada birlərin sayını artırdıqca, məsələn, burada bir dənə də bir yazsaq. Bir yazsaq. Maska nə olur? 172.16.00/ olur 18 düzü. Maska olur 255.255.192.0 düzdür. Və sonuncu IP adresi nə olur? Kim deyə bilər? 63. Neçə? 255. Aydındır. Burada C klasda nəyi ki burada eləyirdin? B klasda burada eləyirsən həmin şeyi. 63-ləri toplayırıq. Hə, bu sıfırları toplayırsan, hə. Bu sıfırları toplayanda maksimum 63 eləyir. Bunların hamısını toplayanda 255 eləyir, yazırıq bura. Bu qaydada biz B klasdan submitting eləyə bilərik. Bəs yaxşı, məsələn, belə bir şey olsa, belə bir şey olsa, maska olur nə? 172.16.00/23 maska olur 255 neçə? 254 olur. 254-də, yəni bunlar toplayanda 254 eləyir də, öz hesablasaq. Yəni rahat yol oldu ki, məsələn, burada bunun dəyəri nəsədir? 1-dir. Bunun oxşu dəyəri nəsədir? 255. 255-dən bir dənə biri çıxırsan, qalır 254. Deməli, 254 olsa, burada sonuncu IP adresi nə olur? Maskada yerini dəyişdirəndə 255-dir. Hə, düzdür.
254 0 olur da. 254 maskalı şey necə olur son zayıf adres? 172.16 1.255. Burada hosta verilə bilən neçə adres var? Nəsə olur? 254 254 256 2 vurulsun 256. Niyə 2 olur? Çünki burada 0 var və 1 var. 2 dənədir də, düzdür? 0, 0, 0, 0, 1, 2, 3, 4, 255 həkim gedir, bir də 1-dən başlayır, bir də 255 həkim gedir. 2 vur 256, nəsə IP adres 512 IP adres. Bundan da 2 çıxırıq, 510 dənə hosta verilə bilən IP adres var. Aydındır bu məsələ. Sonra B klası biz C klasından da sabit edə bilərik. Məsəl üçün, maska ola bilər, məsələn, 24. 0.0/24. B olan halda maska 255 0. Bunun son zayıf adresi nə olur? 172.16 nə olur? 0. Bunu dəyişməyə qoymur da 255. 0.255. Deməli burada hosta verilə bilən neçə IP adres var? 254 IP adres var. Elə B klasda olan şəbəkəni biz C-dən də submit edə bilərik. Hər bir şəbəkəni özündən sonrakından submit eləmək olar. Yəni sən C klası B ilə submit edə bilməzsən, amma B-ni C ilə edə bilərsən. Məsələn, burada 24 yox, tutaq ki 25 qoyaq. Bir dənə də bir yazdıq, 25. Bu artıq keçən dərsdə zəhərlədiyimiz şeylərə gəldi. 25. Maska olur nəsə 128, sonuncu IP adresi nə olur? 127. Deməli, burada hosta verilə bilən neçə IP adresi oldu? 126 dənə hosta verilə bilən IP adresi oldu. Bu B klasından sağdan, yəni bu sağdan sola doğru bu qaydada davam edir. Aydındır bu. Sual olan var bu mövzu ilə bağlı. Keçək indi C klasa. C deyirəm, A klasa. A klas. A klas nəsədən başlayırdı? 10.0.0.0-dan, düzdür? Maskası nəsə idi? 255. 255 nədir? 8. 255.0.0.0. Belə idi, düzdür? Burada sonuncu IP adresi nəsədir? 255.255. Nəsədən IP adresi var? 256. Vur 256, vur 256. Bu qədər IP adresi var və hosta verilə bilən desə, minus 2 yazsan, hosta verilə bilən IP adresi tapırsan. Məsələn, belə bir sual olsa, 10.1.0.0/8. Bunu hosta vermək olar yoxsa yox? Olar. Olar, bəli. Çünki bu aralığa düşür də. Adındır? Bax, 0.0.0-dan başlayır, 255-255-255-ə kimi. Bu network name-dir, hosta vermək olmaz. Bu da broadcast-dır, buna hosta vermək olar. Bu nədir ki? Bu da ayda IP adresi. Nə network deyil, nə broadcast deyil. Ona görə buna IP adresi vermək olar. Yəni bu slash 8-ə görə belədir. Gəlin bu maskasını da yazaq. 1, 2, 3, 4, 5, 6, 7, 8. 1, 2, 3, 4, 5, 6, 7, 8. 1, 2, 3, 4, 5, 6, 7, 8. 1, 2, 3, 4, 5, 6, 7, 8. Bu A klasının default submit maskası. Biz bunu submit eləmək üçün yenə buradan da, məsələn, bitin birini götürürük. Nə olur? 9 olur, düzdür? 10.0.0/9. Maska olur nə? 255 128 00. Sonuncu IP adresi nə olur burada? 10.127.255.255. Yəni bu arada qalan bütün IP adresləri hosta verməyə ola bilər, düzdürmü? Baxın, bu siz necə ki burada işləyirdiniz. Sıfırdan, məsələn, hesablayanda tutaq ki, slash 30 olan, 30 deməyək, slash 27 olanda tutaq ki, sıfırdan nə hesablayırdınız? Sıfırdan 31-ə, 32-dən 63-ə belə-belə gedirdiniz. Burada da həminki qaydada, baxın, o qədər bit yananda, burada nəsə sıfırdan 127-yə, 128-dən 255-ə. Əgər 2 bit yansa nə olur? 192. Sıfırdan, hə, 192 olur burada və sıfırdan neçə kimi gedir? 63-ə. Sıfırdan 63-ə. Hara gedir sıfırdan 63-ə? 10.0.0/10 olur. Maskası 255-90. 10.63 olur da ki. Hə, 10.63-255-255. Bu qaydada davam edirsən. Əgər neçə dənə host ol, neçə dənə subnetə bölündüyünü hesablasan, yenə də 4 subnetə bölünüb də, düzdür? 0-dan 63-ə, 64-dən 127-yə, 128-dən 191-ə, 192-dən də 255-ə. 4 dənə subnetə bölünmüş olur belə olan halda. Bu A klasını sən A klası B-dən də submit edə bilərsən. Yəni
Sen buradaki diller yandırıp 17. Ama sen 17 eleyebilirsin. Taş 17. Böyle olan halda maska ne olur? 255, 255, 128, 0. Düzdü. Ve sonuncu IP adresi ne olur? 10.0.127.255. Düzdü mü? Burada arada kalan IP adresler hosta vermeye var. Aydın necə hesabladık bunu? Ve bu hansı klasdadırsa şey, belə deyək də, subnet maska. Həmin klasdan da biz hesablayırıq IP adresləri. Belə. Aydın da hamıya bu A klas, B klas və C klasdan subnet eləmək. Məlum. Bugün bir şey haqqında danışmaq istəyirəm. Baxın, burada başqa şey qalmadısa. Əslində, mən gələn dərsdə izah eləmək istəyirəm. Müəyyən şeylər deyəcəm burdan ki, gələn dərs sizə daha rahat olsun. Və də testlər verim bundan bağlı. Baxaq. Verəsəm. Saniyə. Verəsəm.